Onun şiirlərində bir-birinədən yarı gələn məhəbbətlə həsrətin qoşalaşdığı dağların sinəsində lalə bitirir. Nərgizin ətrini dünyaya yayır. Azərbaycanın bir çox bəstəkarları onun şiirlərinə nəğmə həyatı verib. Müğənnilərimiz tərəfindən oxunan neyləyim, ürəklə oxunan bir sevgi nəğməsinə çevrilib. Bu nəğmənin hər bəndində ayrılıq rüzgarının soyuqluğu, əlvan çiçəklərin pərişanlığı, gözləri yolda qalan nigarın intizarı, misra-misra duyulur. Ala gözlüm, səndən ayrı gecələr, bir il kimin uzun olur, neyləyim? Baxçamızda qızıl güllər hər səhər, tezdən açır, vaxtsız solur, neyləyim? Saçın yolu neyləyim? Qərər verin, gözü yolda anda. Yasınlara saçın Azərbaycan ədəbiyyatında qadın şairlərimizin sırasında onun öz yeri, öz dəsti xətti var. Nigar Əfibəylinin şeirlərini oxuyanda qeyri-ixtiyarı onun müəllifinin məhz xanım olduğu açıq-aşkar duyulur. Çünki bu şeirlərin ahənginə elə bir zəriflik, həssaslıq, həzinlik hopub ki, istər-istəməz bu ipək ovqatlı misraların ürək döyüntüsündə məhz qadın məhəbbətinin, həsrətinin göynərtiləri hiss edilir. Xalq şairi, əməkdar mədəniyyət işçisi Nigar Rəfibəyli 1913-cü ildə Gəncə şəhərində cərrah həkim ailəsində anadan olub. Nigar xanımın atası Xudadad bəy Rəfibəyov əsrimizin əvvəllərində Avropada oxumuş ziyalılarımızdan biri, ali təhsilli ilk Azərbaycanlı cərrah idi. 1919-cu ildə 6 yaşı olanda Xudadad bəy Azərbaycan Demokratik Cumhuriyyəti rəhbərliyinin təklifi və Gəncə ictimaiyyətinin təkidli xahişləri əsasında quberniyanın valisi vəzifəsini qəbul etmiş və bir il müddətində bu vəzifəni layiqincə icra etmişdi. Azərbaycanın zorla şuralaşdığı ilk günlərdə isə Gəncədə hakimiyyətə doluşan daşnaqlar Xudadad bəyi həbs etmiş. Tələm-tələsik Bakıya göndərərək Nargin adasında güllələnməsini təşkil etmişdilər. Mən könül mülkünün tacidarıyam, xəyal dünyasının şah nigarıyam, vətən torpağında iftixar olan şanlı nəsillərin yadigarıyam. İbtidai təhsilini Gəncədə alan Nigar xanım 1930-cu ildə Bakı Pedagoji Texnikumunda, 1932-1936-cı illərdə Moskvada Pedagoji İnstitutda təhsilini davam etdirir. Əmək fəaliyyətinə müəllimliklə başlayan Nigar Əfibəyli Bakı Kinostudiyasında senari şöbəsində, eyni zamanda Fəhlə Gənclər Məktəbində, Azər Nəşirdə, Bədii Ədəbiyyat Şöbəsində tərcüməçi və redaktor. Uşaq Gənc Nəşirdə, Bədii Ədəbiyyat Şöbəsində redaktor vəzifələrində işləyir. Bu illərdə bədii yaradıcılıqla da məşğul olur.
Nigar Rəfibəylinin Çadra adlı ilk şeiri 1928-ci ildə Dan Ulduzu jurnalında dərc olunur. Zəfər nəğməsi, şeirlər, Anaların səsi, Yol xatirələri, Dənizin səsi gəlir və başqa kitabları çap olunur. Dağları duman alanda, gözüm yollarda qalanda, yadıma səni salanda, gül yanağım solmasın mı? Əsən yellər, əsən yellər, sevgilimdən mənə xəbər, solanda naran çiçəklər, gözüm yaşla dolmasın mı? Bu yerlərdən keçməz oldum, dost düşməni seçməz oldum, eşkimə and içməz oldum, könlüm xarab olmasın mı? Dağları duman alanda, gözüm yollarda qalanda, yadıma səni salanda, gül yanağım solmasın mı yar? Dağları Həyatındakı ən böyük hadisə isə onun Rəsul Rıza ilə evlənməsi oldu. Sonralar onların oğlu, xalq yazıcısı Anar yazacaqdı ki, heç bir şey, nə qubernator qızının xofu, nə 30-cu illərin ədəbi döyüşləri, nə 37-ci il, nə Moskvadakı təhsil illəri, nə müharibə, nə sonrakı dövrün ağrı-acılı günləri Rəsul Rıza ilə Nigar Rəfibəylini bir-birindən ayıra bilmədi. Bu yerlərdən keçmək Sevgi ilham kimidir. Təmiz, yüksək, müqəddəs, xoşbəxtdir. Məhəbbət duyğuları ilə könüldən könülə bağlanan hər kəs. Sevənlərin xətrinə dəyməyən insanlar. Sevgi insan ömrünə, insan ümidinə gətirir bahar. Nigar Rəfibəylinin yaradıcılığı başdan ayağa lirika üstündə köklənmişdi. Onun poeziyası insanların qəlbinə yol tapan kövrək, lakin davamlı oxucusunu uzun müddət təsir altında saxlamağı bacaran bir poeziyadır. Nigar xanımın həyatının yarım əsrini həsr etdiyi, sevə-sevə yazıb yaratdığı və sevilə-sevilə oxunan şiirlər külliyyatı vətən torpağının gözəlliyinə, gülü, çiçəyi, dənizi, bağı, meşəsi, fəsillərin özünə məxsus çalarları, dünyamızda baş verən fərəhli, niskilli hadisələr, ən başlıcası insanlar, onların taleyi mənəvi aləminə həsr olunub. Bütün bunlar kövrək qəlbli şairənin hissini, şuurunu ehtizaza gətirib, gördükləri şeirə çevrilib. Daim nikbin olan Nigar Rəfibəylinin ən kədərli şeirlərində belə ümidli günəşin şəfəqləri duyulur. Misraların ahəngində dan yerinin ağardığını görürsən. Çünki onun şeirləri saf bir nəfəsdən, könüldən doğan və ürəyə ünvanlanan bahar nəğmələri kimin yaşıldır. Mən sizi bir daha görə bilməsəm, xatirəmi əziz saxlayın, dağlar. Döşünüzdən lalə dərə bilməsəm, siz məni aranda yoxlayın, dağlar. Uca başınızdan külək göndərin, məxmər döşünüzdən çiçək göndərin, buluddan bir beyaz örpək göndərin
matem yaylığını bağlayın dağlar. Mən ki çox sevərdim dağ havasını, sevən ürəklərin xoş sevdasını, bir gərib gəlinin tutub yasını, dost üçün doyunca ağlayın dağlar. Azərbaycanla bağlı müxtəlif mövzularda yazıb yaradan Nigar xanım dünya xalqlarının da həyatından, faciəli məqamlarından bəhs edən şeirlər qələmə alırdı. 1940-cı ildən ömrünün sonuna dək bütün qüvvəsini yaradıcılıq işinə həsr edərək, qardaş xalqların ədəbiyyatından nümunələri dilimizə çevirməklə milli mədəniyyət xəzinəmizi zənginləşdiribdir. Nigar Rəfibəlinin yaradıcılığı bir neçə cəhətdən maraqlıdır. Hər şeydən əvvəl isə o gözəl nəğmələrin, heç zaman unudulmayan, həmişə təzə tər səslənən mahnıların müəllifidir. Azərbaycanın çox görkəmli bəstəkarları Niyazi, Fikrət Əmirov, Seyid Rüstəmov, Cahangir Cahangirov, Tofiq Quliyev, Süleyman Əsgərov, Emin Sabitoğlu, Vasif Adıgözəlov və başqaları şairənin biri-birindən həzin lirik şiirlərinə müraciət ediblər. Məlahətli səsləri ilə dinləyici qəlbini fəth edən müğənnilərimiz Nigar Rəfibəlinin sözlərinə bəstələnmiş mahnıları böyük şövq və məhəbbətlə, məharətlə səsləndiriblər. Mən görəndə orada yaz səhəridi, boş nəfəs baharın küləkləridi, açılan ağbada çiçəkləridi. İndi onlardı mı solan ayrılık, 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 aman ayrılık. Mənə zülm elədi yaman ayrılık, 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 aman ayrılık. Mənə zülm elədi yaman ayrılık. Bir ruh idik iki bədəndə, o gülüb sevilsə gülərdim mən də. Vüsalın bülbülü uçub gedəndə, daş kimi qəlbimdə qalan ayrılıq. Mən görəndə orada yaz səhəridi, xoş nəfəs baharın küləkləridi. Yaz səhəridi, boş nəfəs baharın küləkləridi, açılan ağbada çiçəkləridi. İndi onlardı mı solan ayrılık, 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 aman ayrılık. Mənə zülm elədi yaman ayrılık, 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 aman ayrılık. Mənə zülm eylədi yaman ayrılık. Kim qıydı dostların bahar elinə, mehriban sözünə, şirin dilinə. Cananın sazını alıb əlinə, əqyar mizrabı ilə çalan ayrılık. Mən görəndə orada yaz səhəridi, xoş nəfəs baharın küləkləridi. Mən görəndə orada yaz nəfəs baharın küləkləridi, açılan ağbada çiçəkləridi. İndi onlardı mı solan ayrılık, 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 aman ayrılık. Mənə zülm eylədi yaman ayrılık, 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 aman ayrılık. Mənə zülm eylədi yaman ayrılık. Tədqiqatçılar Nigar Rəfibəlinin həmişə şairliyi ilə şəxsiyyətinin qoşa dayandığını bildirirlər. Qəlbi həyata, insanlara sevgi ilə dolu olan Nigar Rəfibəli
həmişə saf duyğuların, böyük arzuların daşıyıcısı olmuşdu. Onun ayrı-ayrı şeirləri sanki böyük bir insanın rəsminin cizgiləridir. Bu cizgilər, bu misralar bir-birinə qovuşaraq gözümüzün önündə ustad bir sənətkarın portretini yaradır. Unutmaq istəyirəm xatirələri, dənizin səsi gəlir. Unutmaq istəyirəm qəlbimin sınıq məhəbbətini, istiraflı bir eşqin hikayətini. Unutmaq istəyirəm acı, şirin xatirələri, dənizin səsi gəlir. Dəniz, sevdalı dəniz, əfsanələr kimin şirin, xəyali dəniz. Sevmişəm dalğalarında, günəşində yanmışam, qumlu sahillərini yalın ayaq gəzib dolanmışam. Məhəbbətim sənə bağlı dəniz, sinəsi sinəm kimin hicran dağlı dəniz. Unutmaq istəyirəm sahilində şirin yuxular kimin keçən həzin axşamları, günəşli səhəri. Unutmaq istəyirəm yandırıb yaxan xatirələri, dənizin səsi gəlir. Orijinal yaradıcılıq imkanlarına malik olan Nigar Əfibəylinin şeirləri Azərbaycan ədəbiyyatında özünə məxsusluğu ilə seçilir. Onun poeziyasında insana məhəbbət anlayışı genişdir. Əsl humanist şairlər kimin Nigar Əfibəyli də bütün əməksevər, sülhsevər insanları sevir, onları xoşbəxt görmək istəyirdi. Nigar Əfibəylinin şeirlərində Azərbaycan qadınlarının sevgi və zəhmət dünyası, ağrı və acıları bütün əlvanlığı ilə qələmə alınıb. Onun poeziyasında daim müraciət olunan bir mövzu həmişə diqqət çəkib. Bu, ana məhəbbəti, qadın səadəti, övlad sevgisidir. Nigar Əfibəyli yaradıcılığında ana mövzusunun xüsusi yeri vardır. Övlad, ana məhəbbəti onun şeirində tanrı zirvəsinə qalxa biləcək bir dünyadır. Döyür pəncərəmi bir acı rüzgar, bayırda bu axşam yenə boran var. Bürüyüb qəlbimi coşqun arzular, çəkilib gözümün yuxusu ana. Nigar Əfibəylinin həyat və yaradıcılığı, onun həzin hisslər və incə duyğular tərənnüm edən poeziyası, bütün həyatı boyu böyük şair, ictimai xadim Rəsul Rızanın həyat və yaradıcılığı ilə necə digərlər qoşa addımlayıbdır. O, özünün vəfalı ömür gün yoldaşı, Azərbaycanın böyük şairi Rəsul Rıza ilə birlikdə ədəbiyyatımızın yüksəlməsində xüsusi rol oynayıb. Yer üzündə biri-biri üçün yaranlar sırasında Nigar Əfibəyli ilə Rəsul Rızanın öz yeri, öz görüntüsü var. Hər iki sənətkarın ömür tarixçəsinə qızıl hərflərlə yazılmış və milyonlara örnək ola biləcək bu sevgi dastanının təsiri zaman keçdikcə azalmır. Əksinə, günbəgün artır. Bu ülvi, pak, böyük inam və etibardan doğan sevgidən yaranmış şeirlərin sayı isə yetərincədir. Yersiz təqiblərlə, təzyiqlərlə üzləşdikləri ən çətin günlərdə bir-birinə dayaq olan bu iki söz nəhəngi heç zaman sınmayıb. Əksinə, çətinliklərdə daha da bərkiyərək bir yerdə alınmaz qalaya çevriliblər. Nigar Rəsula, Rəsul da öz növbəsində xanımı Nigara çoxlu şeirlər həsr edib. Bu dəyərli poetik nümunələr sırasında Nigar Əfibəylinin Rəsul Rızaya yazdığı bu şeirləri yarandığı ilk gündən həzin musiqiyə çevrilirdi. Hər kəsin qəlbinə yol tapırdı və tez bir zamanda ürəkləri fəth edirdi. Dünyada intihar eləyən şairlərin çoxu öz evindəki qaranlıqdan boğulur. Amma Rəsul Rızanın evində dünyanın bütün tufanlarının söndürə bilməyəcəyi bir şam yanırdı. O işıq Nigar Rəfibəyli idi. Fikrət Qoca, xalq şairi. Nigar xanım şeirə yeni mövzular gətirəndə də, Füzuli ilə gecə söhbətlərində də, durna olmaq istəyəndə də, gənclik istəyəndə də, mən sükut istəmirəm, sükut mezar kimidir deyəndə də şairdir. Təpətən dırnağa şair yoğrulmuş bu insanın gözəlliyə vurğun könlündə insana məhəbbət, vətənə məhəbbət, təmiz arzular heç vaxt tükənmədi. Və bu çeşit-çeşit məhəbbət də onun əsərləridir, yazdığı və yazmadığı əsərləri. Amma Nigar Əfibəylinin ən böyük əsəri qoyub getdiyi adıdır. Ləyaqəti, sınaqlarda sındırıla bilməyən bir soyadın şərəfini qorumasıdır. Gözəllik hər zaman oxşayır bizi. Gözümüz hər yerdə axtarır onu. Süngər gözəllik ruha xoş gəlir, nə qədər sadəcə olsa da donu. Qəlbi təmiz olan insan gözəldir. Şəfəklər içində cahan gözəldir. Bəzəhli nadandan ağıllı bir kəs, sadə paltarda da inan gözəldir. Bərbəzək yaraşır qıza, gəlinə.
Hər şeyin öz yeri, öz məqamı var. Bir kitab götürsə hərdən əlinə, daha çox yaraşar əyninə paltar. Əqil, zəka olsun gözəldə gərək. Günləri mənasız gəlib keçməsin. Xeyirli işlərin başında gərək, məzmunsuz həyatı sevib seçməsin. Gözəl ana olsun, gözəl rəfiqə. Gözəl həkim olsun, gözəl mühəndis. Baxıb fərəhlənək, sevinək hər vaxt. Varlığın bu gözəl neymətinə biz. Ümumili lider Heydər Əliyev Nigar xanım Rəfibəlinin yaradıcılığını qiymətləndirərək qeyd edirdi. Repressiya qurbanı olmuş Xudadad bəy Rəfibəlinin qızı Nigar xanım Rəfibəli böyük yol keçmiş. Azərbaycan mədəniyyətinin inkişaf etməsi uğrunda çalışmışdı. O, öz həyat yoldaşı, Azərbaycanın böyük şairi Rəsul Rza ilə birlikdə Azərbaycan ədəbiyyatının yüksəlməsində xüsusi rol oynamışdı. Və məmnunam ki, onların övladı, Azərbaycanın böyük yazıcısı, Yazıçılar Birliyinin sədri, hörmətli Anar da öz əcdadlarının, anasının, atasının işini davam etdirir və Azərbaycan ədəbiyyatının, mədəniyyətinin inkişafına öz xidmətlərini göstərir. Üçüncü ildə Azərbaycan Respublikasının prezidenti İlham Əliyev xalq şairi Nigar Rəfibəlinin 100 illik yubileyinin keçirilməsi haqqında sərəncam imzalayıb. Nigar Rəfibəlini hamıdan yaxşı tanıyan bir yazıçı kimi anasının həyatını çoxlarının heç vaxt görə bilmədiyi təfərrüatı ilə incədən incəyə müşahidə edən Anar yazırdı. Anam yaza biləcəklərinin 1/100-ünü də yaza bilmədi. Ailə borcu, analıq vəzifəsi, böyük evin qayğıları onun yaradıcılığına mane olurdu. Biz hamımız onun vaxtını talayırdıq, qarət eləyirdik. Onu yaz masasından ayırırdıq, işlərini, duyğularını, fikirlərini dağıdıb pərəmpərən eləyirdik. Həmişə yanındaydıq, həmişə böyründəydik, həmişə onunlaydıq. Öz-özü ilə tək qalmasına imkan vermirdik. Qəlbi ilə baş-başa qalmağa macal tapmırdı. Yüksək intellektə, Tanrının ona bəxş etdiyi qüsursuz öz cizgilərinə malik olan əsl şərq qadınına xas, İncə təbəssümü ilə seçilən, ədəbiyyat sevərlərin qəlbində taxt quran Nigar xanım poeziyamıza kövrək qəlbinin çırpıntıları ilə rəngarənglik bəxş edib. Bütün ülvi hisslərini, sədaqətini, analıq məhəbbətini qoruyub saxlayan Azərbaycan qadınları sırasında Nigar xanım Rəfibəli poeziyası ilə həmişə seçiləcək, ürəklərdə, könüllərdə yaşayacaqdır. Gözəl insan, unudulmaz şairəmiz Nigar xanım Rəfibəli 1981-ci ildə bu fani dünya ilə vidalaşıb haqq dünyasına qovuşdu. İllər keçir, zaman ötür. Nigar xanım poeziyası ilə, nəğmələri ilə xatırlanır. Onu gələcək əsrlərdə də yazdığı gözəl şiirləri, poeziyası, tərcümələri, ədəbi yaradıcılığı daim yaşadacaqdır. Demirəm dünyadan köçüb gedəndə vətəndə şöhrətli bir adam qalsın. İstəyirəm bir cəhəzin xəyalım, bir də uçmaq istəyən iki qanadım qalsın.
Çiçek kızlar içinde, şirin dilli güller. Çiçek kızlar içinde, şirin dilli güller. Çiçek kızlar içinde, şirin dilli güller. Çiçek kızlar içinde, şirin dilli güller.